Bura bizim kendimizdi. Novhanı. Mən də Polad müəllimdə sizin ailənin dostu yox. Bunu qulağında sırğa elə bir dəfəlik. Həyatda hər şey bir gün dəyişir. Biz də dəyişdik. Hədəfimizə çatmaq üçün yeni həyata başladıq. Onun yaxını, qohumu. Sevgilisi var. Ağzımızın südü gəlir. Durun, cəhənnəm olun burdan. Daim hörmətinə saxladığımız böyük qardaşımız. Tanış ol. Xan Marleone. Avtoritet gərək. Haqqın yanında olsun həmişə. Torpaqlar. Novxanı torpaqlarıdır. Bizə məxsusdur.